Dostlar, respublikamızda çox ciddi hadisələr baş verir. Qayıdaq öz dərdlərimizə, öz problemlərimizə. Deməli, bugünkü mövzumuz Tərtər işi ilə bağlıdır. İrəm Əliyev Tərtər qatilləri ilə birləşib Azərbaycan xalqına meydan oxuyur. Bəli, bəli. İrəm Əliyev Tərtər qatilləri ilə, cinayətləri ilə biridir deyəsən. Və xalqı da açıq şəkildə meydan oxuyurlar. Valide ananın oğlu elçini vəhşicəsinə öldürdüyü sübut olunan Teymur Məmmədov dostlar korpus komandirinin vəzifələrinin icrasına gətirilib və onu hazırlayırlar korpus komandir eləməyə. Bu nədən xəbər verir? Özü deyin. Yəni, söz bugün sizinki olacaq. Mən sadəcə olaraq faktlara səs adalacaq, baş verən hadisələrə deyəcəyəm, qiymət verməni istəyirəm, sizin ixtiyarınıza buraxam. Necə istəyərsiniz də qiymət verərsiniz. Mayıs Barxudarov əsləm vətəndər. Mayıs Barxudarovun Azərbaycan ordusunda ilk dəfə hikmətdən də qabaq, hikmət əsrəmətdən qabaq, siyahı ilə vətən xaini siyasını tutub, təqdim edibdir Nəzmədin Sadıqova. Nəzmədin Sadıqovun əmri ilə kütləvi işgəncələr başlayıb. İlk dəfə Mayıs Barxudarovun başlığı altında. Mayıs bu vəzifəni tavşırır Bəkir Orucova, indiki həbsdə olan general Bəkir Orucova. Bəkir Orucov orada işgəncə məkanlarını hazırlayır. Orada Rəşad adlı başqa zabitlərin bir yerdə. Təbii ki, bu Bəkir Orucov bunu öz evlərindən gətirmir. Bu cihazları, bu əmrləri, bu alətləri. Orada başqa adamlar da var. Yəni, mən Bəkir Orucov adını səhməyini demək istəmirəm ki, bu şeyləri Bəkir Orucov eləyibdir. Yəni, Bəkir Orucov cinayət xarakterli, açıq şəkildə bilinən əmri icra eləyib. Bəkir Orucov cinayətkardır. Cinayət törədib. Bilə-bilə ki, ona verilən əmr cinayət xarakterli, ona icra eləyibdir və nəticədə Sabir Adilli vəhşicəsinə öldürülüb və onlarla əskər və zabitimizə vəhşi işgəncələr verilib. Vəhşi. Orta əsrlərdə o vəhşi insanların da ağlına gəlməyibdir. Orta əsr insanın ağlına gəlməyibdir ki, insana belə bir şey eləmək olar. Bunlar hamısı Rusiyanın, Rus təcrübəsindən gələn şeylərdir. Elə işgəncə növləri var ki, biz onu efirdən deyib sizlərin əsəbini pozmaq istəmirik. Və bugünə qədər bəzi işgəncə növləri haqqında biz danışmamışıq. Danışa bilmir, insan onu danışa bilmir. Və Bəkir Orucova, bu başqa zabitlərə bu əmri verən Mayıs Barxudarov həmin dövr ərzində bütün işgəncə müddətində iş yerində olub, əmrlərinin icrasını tez-tez yoxlatdırıb, yoxlayıb, Bəkir Orucovdan hesabatlar tələb eləyib, hətta Tehrançinin özünün ifadəsi var. Məhkəmə qərarında da bu barədə yazılıb şahid ifadələri var ki, Mayıs Barxudarov Bəkir Orucovu çağırıb soruşmuşu, nə oldu? Öldü mü? Adil Sabirlidən söhbət gedir. Xalq uşaq böyüdür, övlad böyüdür vətən müdafiə eləmək üçün, vətən qorunmaq üçün göndərirlər balçaqların sərəncamına. Bunlar da orada bizim övladlarımızdan istədikləri kimi istifadə edirlər. İstəyirlər qadın kimi istəsində zorluyurlar. İstəyirlər öldürürlər, orqanlarını satırlar. Nə istəyirlər onu edirlər, çünki İrəm Əliyev onların arxasındadır. Bugün olduğu kimi. Və dostlar, son 2-3 günü yəqin siz görürsünüz, Mayıs Barxudarovun dayanmadan reklamı gedir. Bütün sosial şəbəkələrdə, YouTube kanallarında. Və bu reklamçıların başında gedənlərdən biri məni erməni elan eləyən Axar Az saytıdır. Nə idi o qadın adı? O qadının oxşar bir məxluq vardı. Onun adı nə idi dostlar? Axar Az'ın, o Kemaləddinin maliyyələşdiyi İlqar, nədir, İlqan Arvadı. Qadı adına tutu qadının. Onun adı nədir, o Axarazın, Aynur, Aynur, Aynur Camalqızı. Aynur Camalqızı Tərtər. Deyilə gör, Tərtərdir, bilməm, onu əsl axtarmaq lazımdır ki, onun özünün zatı köşardandır. Aynur dostlar, Camalqızı mənə, erməni deməli, damğası yapışdırmağa çalışan bu günləri
Kimin yanındadır? Macber Axtarov. Hətta sən demə bulan bir Axar TV də yaradıblar. İkinci ordu korpusunun komandiri general-leytenant Maysper Xudarov vəzifəsindən azad edilib. Onun yerinə general-mayor Qulyev vilayət Bərxuda oğlu təyin olunub. Bu kadrlara diqqətlə baxın, xahiş edirəm dostlar. Bu kadrlar görün, burada Maysper Xudarov haqqında deyilən fikirlər şuur altına hansı mesajları ötürməyə çalışır. Azərbaycan ordusundakı bu kadr dəyişikliyi Maysper Xudarovla bağlı maraqlı detalları yenidən gündəmə gətirib. Axaras Global Info Azay istinadla xatırladır ki, Mays Şükürovlu Bərxudarov 1976-cı il aprelin 20-sində Qubadlı rayonunun Dəmirçilər kəndində anadan olub. Uşaq yaşlarında Əliyar Əliyevin məşqçiliyi altında güləşlə məşğul olub. Stop. Dostlar, siz bugünə qədər belə bir tərcüməyi hal eşitmişsiniz ki, bir adamın tərcüməyi halın yazırlar, danışırlar, o kimisə başlığı altında məşq edib, belə bir şey yazılsın. Məsələn, mən universitetdə oxuyanda düzdür ödə məşğul olmuşam. İlham Pirməmmədov, 8 dəfə Azərbaycan çempionu, buradan da İlham müəllimi salamlayıram, bizim idman müəllimi idi. Hətta Xəzər İsayev, hamımız tanıyırsınız, dünya çempionu, o bizi heç mənə bəlkə xatırlamır. Mən Xəzər İsayevdən güləşmişəm. Güləşmişəm, nəyədən? Xəzər İsayev gəlib də məşq keçib, biz atıb o da o tərəf, bu tərəfə. Məşq bizi öyrədirdi. Xəzər İsayevdən yadına gəlmərəm. Amma biz tələbə idik, 1980, deməli, 586-cı ildir, təqribən tarixi səhv edərəm. İlham Pirməmmədov çağırmışdı Xəzər İsayevi qonaq kimi bizim məşqə. Siz mənim bugünə də taliyim, tərcümə halında oxumusunuz ki, Qurban Məmmədov dünya çempionu Xəzər İsayevin, nə bilim, iştirakı ilə məşqə gedib. 8 dəfə Azərbaycan çempionu İlham Pirməmmədovla başlığa da məşq edib. Belə ki, işmişsiniz. Əliyar Rəhmətdin adından istifadə edirlər. Biri Mübariz İbrahimovun adından istifadə edir. Biri istifadə edir Prot Həşmovun adından. Bu bir metoddur, istəyirəm biləsiniz. Axaraz bu Aynur Cəmal qızı, bu Mayıs Barxudarovu Azərbaycan xalqını görün hansı metodlardan sırmağa çalışır. Dostlar, insanların konkret əməlinə görə onlara qiymət vermək lazımdır. O kiminlənsə məşq elədiyinə görə yox. Ola bilsin ki, rəhmətli Əliyarın məşq elətdirdiyi bu uşaqların arasında çoxu cinayətkar da var. Siz yaxşı bilirsiniz, bilirsiniz, Azərbaycanda belədir, kütləvi tədbirlərə qarşı, mitinglərə qarşı idmançılardan istifadə edir. Onların da hamısı belə məşhur adamların başlığı altında məşq eləyiblər. Neyinə indi? İndi o məşqçiləri biz lənətləyək. Yo, burada məqsəd Mays Barxudarovu xalqa sırmaqdır. Əliyarın adı ilə, Allah Əliyara rəhmət eləsin. 1993-cü ilin avqustunda Qubadlı rayonunun Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilməsindən sonra Maysper Xudarov Cəmşid Naxçıvanski adına hərbi liseyə daxil olub. 1993-cü ildə cəbhəyə yollanmağı qərar alsa da, general Valeh Bərşadlı onu yanına çağırıb və hələ tez olduğunu bildirib. Stop. Dostlar, bu Aynur Cəmal qızı bu informasiyanı hardan alıb belə? Bəzi adamlara uydurma tərcüməyə yaradırlar. Güya sən demə bu, bir baxın, eyni metoduna Hikmət Həsənovu da dırxlam eləyiblər. Və biz subut eləmişik ki, Hikmət Həsənovun ilkin aldığı lehtinə durur, bəzi qanunsuzdur, saxtadır. Nəzməddin Sadıqov bunları məhz belə qanunsuz üsullarla rütbələyib gətirib, vəzifə qoyubdur ki, sonra şantaj eləyib, Rusun maraqlarını istifadə eləsinlər. Bu, maisli onlardan biridir. Bunu mən sizə deyirəm, Məhməd Qurban Cəlalov, bunu işləsiniz. Bu Aynur Cəmal qızı, mən bağışlayın, bu iki kişinin arasında o dinki söhbədə hardan bilir. Sən demə güya bu Naxçıvanskidə oxuyanda müharibə getmək deyib. Cəlal Bərşadov bunu çağırıb deyib, oğlum hələ tezidir. Aynur Cəmal qızı, sən olan arasındaydın ki? Sən harada Aynurla danışanda bir-birinə? Sən bunu haradan bilirsən ki, kim kimə nə deyibdir? O bəzi
dindarlar var ya, danışırlar falan yerdə, falan kəs belə bağırdı, neynədi, onun qulağına belə dedi, oy balada da mən öldürmə, neynəmə. Mən soruşamadım, hani mikrofon qoymuşsun qulağında, gici danışırsınız. Bunlar hamısı dostlar təbliğatdır. Məsələn, mən bu dediyim şeylər var ha, buna adi tamaşası qətiyyən reaksiya vermir. Qayda belədir. O düşünmür ki, bu deyilən söz ağla batandı yoxsa yox. 93-cü ildə Mahir Barxadarov Naxçıvanda oxurdu, Qubadlı işğal olunandan sonra müharibə getmək istədi və Cəlal Bərişadov çağırdı, onu dedi ki, sən getmə oğul, sən gələcəkdə lom soxmaq üçün bizə lazım olacaqsan, Azərbaycan əskərinin cinsiyyət orqanına tox bağlamağa lazım olacaqsan, biz səni qorumalıyıq. Aynur, Cəmal qızı, sən bunlardan mı deyirsən? Yanlarında idi, mikrofon qoymuşdum o qulağın dibinə, onun ağzının dibinə. Reklam gedir, baxın. Baş leytenant ikən Azərbaycanın mərhum prezidenti Heydər Əliyevin 24 iyun 1998-ci il tarixli 735 nömrəli sərəncamına əsasən Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Dostlar, deməli, artıq əlimizdə olan sübutlar təsdiqləyir ki, Mayıs Bərxudarovun kariyada irəliləməsi üçün ağıllı başlı bir komandaları var. Bunun zaman vaxtından, beləncə reklam eləyəm, ordu medal verdirə-verdirə müəyyən vəzifəyə hazırlayırlar. Bəylər Əyibovlar, xanlar Vəliyevlər, PKK çətəsi. İşləsiz məni. Bunlar bir cinayətkar bandadır. İndi hələ birazdan görəcəksiniz ki, kimi öldürüb kimi ordu medal verirlər bunlar. Mən belə şeylərə göz yuma bilmərəm. Və istəyirəm ki, mənim xalqım da bu şeyləri ayaq başından özü analiz eləsin, başa düşsün, qiymət versin. Azərbaycan Prezidenti İlham Əliyevin 25 iyun 2012-ci il tarixli 2305 nömrəli sərəncamına əsasən isə vətən uğrunda medalına layiq görülüb. Baxın dostlar, 2013-cü ildə nə baş vermişdi ki, buna vətən uğrunda medal ordeni verirlər? Və ondan əvvəl nə baş vermişdi ki? Sadə bilməniz üçün deyim ki, belə bir qayda vardı Azərbaycanda. Ordu yaradılma günüdür, nə bayramıdır, nədir, Respublika günüdür. Belə bir qayda olaraq mükafatlar paylanır, neynir. Bunu da adını hər dəfə İtaliyyə ilə qabağa salırlar ki, bunu ordu medal verək. Bizə lazım olacaqdır. Bu lom soxandı axı bu. Mayıs Bərxudarov bu lom soxan. Bunun belə deyədi, təxəllüsü beləncədir. Bunu qabağa verirlər. 2013-cü ildə nə qəhrəmanlıq edəmiş onu orada verirsə, bəlkə bunu bilən var, yazın, xarş edirəm. Xarş edirəmamı yazsın bura. Bilən varsa, deyim, mən də bilim. 2013-cü ildə ondan qabaq Heydər Əliyevin vaxtında bu uşaq neynəmişdi ki, bunu orada verirdilər? Əslən vətənlər, Heydər Əliyev gözəl bilir ki, mən nə vaxt nə verməklə eləmək lazımdır. Bu adamı cavan vaxtında bunu tərcüməyə yaradıblar. Bunun ordu medal alması ilə bağlı heç bir əsas olmuyub. Heç bir 2013-cü il hamurun yadındadır. 2016-cı il aprelin 1 ilə 5 arasında Qarabağda gedən döyüşlər zamanı korpus komandiri olan polkovnik Mayıs Bərxudarov döyüşlər başlayan kimi özü də əskərlərə qoşularaq Lələtəpə yüksəkliyini və 10 kilometrlərlə ərazini azad etmə əməliyyatında şəxsən iştirak edib. Burada artıq mən yalan danışanın atasına lənət deməkdən özümü saxlaya bilmirəm. Lələtəpə dostlar, bilirsiniz ki, bizim yaralı yerimizdə ailəmiz üçün bizim çox vacib mövzudur. Geç tez bu məsələ açılacaqdır, bu belə qalmayacaq. Mənim qardaşımın balası Mayor Rasim Məmmədov Lələtəpədə vurdurulub. Tək yox özdə. 8 nəfərin 5-i parça tikorub. Və bu Aynur Cəmal qızının xalqa sırmaq istədiyi bu yalan isə həqiqət uyğun deyil, dostlar. Mayıs Bərxudarov Lələtəpə uğrunda döyüşü eləməyib. Orada döyüşən mənim qardaşımın balası Mayor Rasim Məmmədov və onun ləyəqətli namuslu zabit və gizli dostları, qardaşları olub ki, onlar da şəhid olublar. Və Mayor Rasim Məmmədovun nəşi
döyüş meydanından götürülməmiş o Mayıs Bərxudarov mənim qardaşımın balasının iş otağına, onun maşınına baskın təşkil edib. Seyfi götürüblər, ağır seyfi iş otağından, Rasimin. Hərbi hissədən çıxarıblar, aparıblar dağın döşündə, açıblar, içindəkdə götürüblər və seyfi yandırıblar. O Mayıs Bərxudarovun başlığı altında bu şeylər hamısı. Və o vaxt ölənlərə medal, öldürənlərə onların koordinatlarını satıb, öldürənlərə general verdilər, bir də bu Mayıs idi. Xalq bütün bunları bilməlidir. Mən bu şeylərin tarix ötürü qalmasını imkan vermərəm. Əsəl məsələlər, ova biz şəhər verdik. Bir baxın, 2016-cı ildə baş verənləri təpəylə bağlı baş verən hadisələr 2017-ci ildə eyni çətədir. Biz şəhət verdik ki, qardaş, hərbi prokurorluğa. Bizim şəhidimizin başında boyun açılıb. Mənim balamın meydi parça götürülməmiş döyüş meydanına. Onu siz iş otağına baskın eləmişsiniz. Maşını cırıb dağıtmışsınız. Cavab veriyorum, kimdir bunu eləyən? Əsən vətənlər. Xanlar Vəliyev. Hərbi prokurorluğum iş apardı. Həmiş olduğu kimi, mənə uşaqlar məlumat verdilər ki, tutubla 5-6 nəfə kasıb uşağın, ki, göç, onlar yəni giriblər Rasimin otağı da, telefon axtarmışlar, neyinmişlər. Göyə ki, Rasim bunlar əskərlərin telefonunu yığıb saxlayırmış. Bu əskərlər telefonlarını götürmək üçün giriblər otağın içərisində və maşında adıblar. Əsəl vətənə, hərbi hissənin içində müharibə gedir, müharibə gedir. Aprel ayın 2-sidir, uşaq onu burada qalıbdı. Meyit götürülməmiş. Giriblər, dağıdıblar bu uşağın bütün ofisini, nə bilim, seyfini aparıblar. Nə axtardın orada? Mayıs Bərxudarov. Nədən narahat olmuşlar? Əsəl vətənlər, Sərdar Cəlaloğlu bu barədə dəfələrlə deyib, mən də demişəm. Rəhmətli Rasim Məmmədov bizə o vaxtı deyirdi ki, əmi, mən ermənilərlə bizim güclər böhbətli vəzifələrin əlaqədə olduğu haqda faktlar var, şübhələnmişəm, faktlar yığıram. Kimə deyib, şəxsən mənə o vaxt deyəndə, mən buradan adını deyirəm, amma işsin. Rafiq Ramazanov, general. Rafiq Ramazanova demişəm, tələbə yoldaşımdır mən. Yas yerinin otu yan-yana, mən dedim ki, Rafiq, belə bir məsələ var. Mənim qardaşımın balası mənə belə informasiyalar verir. Onda Rafiq Ramazanov dedikada işləyirdi. Buyursun, əgə bu ölkədə qayda qanun varsa, prezident yerindədirsə, çağırsın Rafiq Ramazanovu, desin, qurban yalan deyə düz deyir. Rafiq müəllim mənə dedi ki, baxma ki, tələbə yoldaşı, bir tanıyırıq, hörmətimiz var. Dedi qurban bəy, bunu rəsmi versən yaxşı olar. Rəsmi versən yaxşı olar. Mən gəldim bu barədə, sərf edəmirəmsə, Sərdar bəyindən danışdım evdə. Belə bir şey oldu, mən məlumatı verdim, ötürdüm bunlara. Nə reaksiya verəcəklər, özləyə bilərlər, mənə belə dedilər. Onda bir iki qardaş məsləhətləşdik ki, yaxşı, mən kimə verim rəsmi məlumatı? Kimə? Mən bilə-bilə ki, kim kimdir? Gidib, burada nə görmək, nə işləməliyəm, nə gözləməliyəm bunlarda? Dostlar, həmin gün Lələtəpənin alan Mayor Rasim Məmmədovda daxil olmaqla və şəhid olan balalarımıza medal verdilər. Onların koordinatlarını satıb vurduranlara general verdilər. Və başlarda yalan təbliğata ki, sən demə bu tankda gedibdir döyüşüb, yalansın atasına lənət. Gətirin qorun otağı göm, harada döyüşüb bu Mayıs Bərxudarov. Döyüşüb mənim qardaşım balasıydı. Getdi şəhid oldu. Mayıs Bərxudarov mənim sənin qanım üzərində general alır. Vəzifə verilir. Lələtəpənin alınmasında göstərdiyi şücayətə və hərbi bacarığa görə ona general-mayor rütbəsi verilib. Baxın dostlar, işləyirsiniz, adama Lələtəpəyə görə general-mayor veriblər. İndi aydın olur ki, Lələtəpə əməliyyatına rəhbərli eləyən kim idi? Biləm varsa yazsın bura. Lələtəpə əməliyyatında birbaşa rəhbərli eləyən general kim olub?
Bilən varsa yazın, xahiş edirəm, söhbət pəncərəsinə. Mən izləyirəm. Zöhrəb, bəli, Bəkir Orucov. Bəli, sağ olun, Zöhrəb Səfərli yazdı. Bəkir Orucov. Bəkir Orucov həbsdə də kişilər. Bəkir Orucov Lələtəpiyə görə general leytrinat nə bilib, nə almıb. Adamı həbs elətdiriblər. Tərtər hasilərinə görə. Maisli əmrini izlədiyinə görə Bəkir Orucov həbsdədir. İlham Əliyev, sən kimsən? Əsən vətənlər. Mən istəyirəm, bu suallara hamı cavab versin. Bu adi məsələlər deyil. Bunlar adi məsələ deyil. Deməli, uşaqlar mənə deyəndə ki, Xanlar Vəliyev 5-6 dən kasıb küsur, yetirib tutublar, onların pulunu almaq istəyirlər. Uşaqlar gəlib şikayətlənirlər, gəl ki, siz ərzə vermirsiniz. Bizdən pul istəyirlər. Bizi sağırır Xanlar Vəliyevin müstəntikləri, pul istəyir bizdən. Onda mən demişəm ki, nəzərin geri götürün. Burada indi soruşuram, Kamran Əliyev, o cinayət işini təzəliyib qaldırıb, baxmısan mı ona sən ki, mənim qardaşımın balası, Mayor Rasim Məmmədov Əbdəloğlunun istəyirəm biləsiniz, qardaşım oğlun ölümündən sonra cəmsi 24 gün yaşadı. Əbdül dedi ki, qardaşım, bizim böyüyümüzdür o. Dedi, mən yaşamaq utandıram. Mən dedi, yaşamaq utandıram. Oğlum ölüb, mən yaşa bilmərəm. Bizim qanımızın üzərində adamlar özlərinə kariyera qururlar. Vətəni sata-sata, əskər və zabitləri sata-sata kariyera qururlar. Bizim qanımız və beyitlərimiz üzərində. Və biz də peysərə verə-verə, bütün bu baş verənlərə laqeyd baxır qeybiyyət olmalıdır da. Gədə-gədə general yetinət olmalıdır. Ordenlər almalıdırlar, pul qazanmalıdırlar, müharibə qənimətləri mənimsəməlidirlər, keçi oğruları, qoyun oğruları gəlb general olmalıdırlar. Azərbaycan ordusunun əskər və zabitləri, şərəfli kişilər, görün kimlərə həval edilib. Bəkir Orucov əsən vətənlər, Lələtəpə döyüşünün əsas rəhbəridir. Lələtəpə uğrunda gedən döyüşlərdə əgər uğur varsa, uğursuzluq varsa, mükafat varsa, cəza varsa, birinci verilməlidir Bəkir Orucova, sonra da o döyüşün iştirakçıları. Mənim şəhid qardaşım balası Rasim Məmmədov daxil olmaqdan olaraq. Amma heç bir halda Mayıs Bərxudarova yox. Söhbət nədən gedir? Azərbaycan ordusunda dostlar, yerlibazlıq, qohumbazlıq, klançılıq və s. prinsiplərindən kimlərəsə medal verilir, kimlərəsə orden verilir, kimlərəsə vəzifə verilir, kimlərəsə uzaqlaşdırılır. Bugün Azərbaycan ordusundan Azərbaycan zabitlərinin kütləvi qaçışı başlayıb. Orada elə bir şərait yaradıblar ki, amma bir şey unudurlar. Müharibə yenə də ola bilər, hər an müharibə ola bilər. Özdə bu dəfə daha dəhşətli müharibə olacaq. Kimdir bu ordunu belə dağıtmaq istəyən? Niyə, nə məqsədən bunu dağıdırlar? Dostlar, Mayıs Bərxudarov mənim gözümdə xalq düşməndir. Mənim üçün düşməndir bu adam. Kim nə deyir desin? O mənim qardaşımın balasının qatilidir. Həm də tək onun yox. Koordinat elə vermişdilər ki, ermənin atdığı minamı yox, 8 nəfərin düz ortasında düşmüşdü. 5 balamız parçadık olmuşdular. Oradan buradan yırmışlar onların bədən hissələrini. İndi bu Aynur Camaqız və bu əxlaqsız qadın, doğduğu kimdən olan bəlli olmayan bu qadın, vaxtilə tənzilə qınqali ilə Avropaya gedib, orada şantaj olunan qadın oturub bu günləri
təbliğ edir Mayıs Barxudarov, Azərbaycan xalqına qəhrəman kimi sayırlar. Azərbaycanın Cəbrayıl rayonunun, Xocavənd rayonunun, Füzuli rayonunun və Zəngilan rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücayəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin müvafiq sərəncamlarına əsasən Mayıs Bərxudarov Cəbrayılın azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Zəngilanın azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Bu adamın şəxsi şücayəti biləsiniz, müharibə qənimətlərinin qardaşı ilə bir yerdə mənəsib oğurlama keçi oğrusudur bu adam. Bu adam keçi oğrusudur. Bu adam oğrudur sadəcə olaraq. Hətta ermənilərlə, bunu dedilərdən bir qohumluq var, kimdənsə bir orada general dedilər, orada Səhrət bölgəsində o vaxt dostlar bircə biznes qurubmuşlar. Vətən müharibəsinin ilk günlərində onun əsir düşməsi və şəhid olması ilə bağlı məlumatlar sürətlə yayılmışdı. Digər məlumat isə generalın mühasirəyə düşməsi ilə bağlıydı. Lakin sonradan Müdafiə Nazirliyinin yaydığı görüntülərdə onun sağ olduğu və xidmətinə davam etdiyi təsdiqləndi. Bununla belə onun Cəbrayılın... Güya ki, mən əsirliyində olub, deyəni, bunu obraz yaradılar, qəhrəman obrazı. Bu adam dostlar qatildir. Məndə olan dəqiq məlumat var. Yəni, şahidlər verir, bu barədə ifadə verirlər. Adamı vurub öldürüb. Əsgərini vurub öldürübdür. Yumruqdan vurub öldürür adamı. Hələ də o şaşırmayıb. Bu adam Azərbaycan ordusunda xidmətdə o rəhbərliyə altı olan şeydə, korpusda. Gedib özü şəxsən qızlar seçir, gətirir ora. Bu arada mən demişəm sizə. Gedir, ağıllı başdı, bu deyirsən nə bilim, oradan hansıda toplanda keçirirlər. Gətlər qızlara düşürlər bunun qabağına, bu gedir o qız seçir özünə aparır. Oradan da onlardan fahişə kimi istifadə edir. Bizdə bir qadın zəng eləmiş, ihtiyacı gəlirmi bizim efirə? Qadın danışırdı. Başqa bir qadın isə, məhz Mayıs Barxudarovla bağlı elə şey də danışıb ki, mənə. Adamlar qorxurlar danışmağa. Adamlar hara şikayət eləsə bilmirlər. Ağazanyan, hə, bir də yazdılar bura. Ağazanyanla da bu adamın qohumluqla dostluq var, deyilir, qohumluq var, nəyi var? İndi bu adamı vəzifə verirlər. Bu adamı dostlar öldürürlər, qoruyurlar. İləm Əliyev, sənin nə gözü çögəliyin var bu cinayətkarın qarşısında? Kamran Əliyev, sənin nə zibilin var bunların qarşısında ki, bunları həbs edib içəri soxmağa vəzinə? Bunları siz mükafatlandırırsınız belə. Bu dövlətsin dədənizi bostanız adlı bəyəm, istədiyiniz kimi davranasınız? Yüzgar kəndindəki vilayət postunda yaralanması haqda iddialar var. İmumilikdə müharibə dönəmində 3 dəfə yaralandığı iddia edilsə də, general Bərxudarov bu barədə danışmayıb. Yalan deyilər, gözün heç və yaralanıb eləməyib bu adam. Yaralanıbsa, çıxarsın, qoşsun, sağa, harada mağdur, necə mağdur olunub. Belə bir metod var da, frankəs yaralandı, yaralanmasına baxmaya, yenidən döyüşə qayıtdı, yaralan zatovalı ədəslərin. Biz bilmirik kim kimdir? Bu orada dostlar, bizim də xeyli dostlarımız, tanışlarımız, yerlərimiz, qohumlarımız xidmət edir. Xeyli. Mayısın ləb yaxınlığında olan adamlar da var. Ləyəqətli namuslu polkovniklər də var ki, mənə onun hər adım var da məlumat veriblər. Amma Aynur zorundan istəyir ki, Cəmal qızı, qəhrəman Sıriya xalqa. Lakin Qubadlıda generalın mühafizəsini təşkil edən Şamxal Abbasovun qəhrəmancasına şəhid olması həm də... Burada diqqət həmşi verin. Baxın dostlar, çox qəlbə bir şeydir. Eynən Əli Kərimli metodudur. Onu bunu tutdur, özü reklam elə. Onu bunu öldürtdür, o bu şəhid olsun, səni reklam eləsinlər. Baxın, görün, burada Aynur Cəmal qızının təqdimatı necədir, fikir verin. Bəli, bu da qoydular efirə Şah Nəzaryan nədir, hə? Bu da həmin adamdır. Necə, oxşarlıq ola bilər, amma mən bilməm indi hər halda istinə qaraşdırmaq bu məsələləri. Generalın mühafizəsinin təşkil edən Şamxal Abbasovun qəhrəmancasına şəhid olması həm də Mayıs Bərxudarovun ermənilərin hədəfində olması kimi izah edilir. Necə başa düşdü, nə başa düşdü siz? Şamxalı öldürürlər, bəlkə də özü öldürdürüb, ha? Necə ki, o Corbacor, indi inkiminkinə əlləşən Babək o şeydən də səmətlənir ki, aparıb öldürdülər, aradan çıxartdılar. Bunun mühafizəçisi öldürülür.
Allah bilir, nə şəraitdə ölüb bilinmir o. Deyirlər ki, bunu erməni öldürüb. Deyir, onun öldürülməsi gönc istifadə edirlər. Birini tuturlar, özdən reklam edirlər. Birini öldürürlər, özdən reklam edirlər. Deyir, onun ölməsi Mayıs Bərxudar onun ermənilərin hədəfində olmasından xəbər verir. Nətər ora erməni mənim qardaşımın balasının düz ayağının ucuna mina atır. Amma general oğlamaq istəyir. Onun mühafizəçisi vurub öldü özün yox. Özünə bir şey yaralanmırdı özü. Bu adam da o da mühafizəçisi olursa, dostlar bir baxın. Mühafizəçi adamın 2 metrliyində, 3 metrində gəzir də. Maksimum 5 metrə gibi fırlanmır ki orada. Yaxında bilmədi 2 metr. Sağ sol. Düzdür mü? Minə düşür, mənim mühafizəçim ölür. Mənim bir şey olmur. Bir şey mümkündür mü? Mümkünsə deyə mümkündür. Bəlkə mənim başım sıxmır bu silahdan, zaddan, mərmidən. Mən Rus ordusunda o vaxt dostlar 1978-80-ci ildə qulluq eləmişəm. Və bir çox silahlardan istifadə etməyə bacarıram sərbəst. Sürmədiyim texnika bir gəmi olur, bir dənə samolyot. Qalan bütün özü yeriyən bütün texnikanı sürə bilirəm. Necə olur ki, minanmöv düşür, 2 metrlikdə duran adamların biri ölür, birində heç nə olmur. Baba Səmətli olduğu kimi. Yox, bunlara lazımdır ki, Mayıs Bərxudarovun general, qəhrəman obrazını yaratsınlar. Bəkir Oruzov Lələ Təpənin alınmasını planlaşdırıb, rəhbərliyə eləyib. Bəkir Oruzov özü şəxsən bizim uşaqlardan döyüşdə olub, iştirak eləyib orada. Bu adam oturub bunkerdə, kənarda. Müharibə qutaradan sonra döşkün. Başlayıb da bu adamı reklam eləməyə Mayısı. Bir baxın, açın o dövrün mətbuatım, gələ baxın, görün. Bəkir Oruzovun adı hallanıb. Bizim o da şəhidlərimiz adı hallanıb. Bunlara medal verir ölənlərə. Şəhid onlara medal verir. Gedib o da gizlənənə, erməniyə koordinat verənə də general verir. Burada Rəhim Qazıyev salamlayıram. Yazıq ki, qurban və son aylarda ordumuz düşməncəsinə qəsdən dağıdılır. Milli zabitlərimiz ordudan uzaqlaşdırılır. Belə gəlsə, qısa müddətdən sonra ölkəmizə nəzarət bütövlükdə Rus ordusunun əlindən keçəcək. Rus ordusunun yox. Rəhim bəy, biləsiniz. Siyonistlər Azərbaycanı keçiriblər hələ, məhz PKK yönlü insanları, PKK dəstəkçilərini gətiriblər vəzifələrə. Təbii ki, Rusiyada orada marağı var. Təbii. Milli olmayan istənilən rəhbərlik, istənilən xarici qüvvə tərəfindən asanlıqla istifadə oluna bilir. Rəhim bəyə təşəkkür edirəm, amma Rəhim bəyin dediyi bu məlumat ki var, mənə ordudan dəfələrlə mesaj göndərdi. Bəlkə, Qurban bəy, ordu dağıdılır. Orada elə bir şərait yaradıblar ki, zabitlər qaçır. Amma Aynur Cəmal qızı Mayıs Bərxudarovun qəhrəman kimi sırmağa çalışır. Operativ media yazır ki, Mayıs Bərxudarov ön xəttin yarılması, Cəbrayıl, Qubadlı şəhərlərinin azad olunmasında döyüş mövqeyində olub. Füzulinin açarı olan 3 hücum istiqaməti, Cəbrayılın taleyini həll edən Mehdili Valının yarılması, 7 oktyabr ermənilərin mindən çox şəxsi heyətlə hazırladığı əks hücumun qarşısının alınması, Zəngilana gedən yol üçün çox əhəmiyyətli olan Əmirvarlı səddinin yarılması, Qubadlının açarı olan yazı düzünün azad edilməsi və Şuşa əməliyyatında Laçın dəhlizindən düşmən təminatının qarşısının alınması bölmələrinə birbaşa döyüş mövqeyində rəhbərlik edib. Baxın dostlar, bu Aynur Cəmal qızı ötdədəsinin təcrübə halını beləncə öyrənməyib, bilmir. Mayıs haqqında qəhrəman obrazı yaradırlar. Burada bizim bir adı Qubadlı nə idi o? Yazıb ora Qubadlı TV. Mən deyib, Mayıs Bərxudarovun əziyyəti böyükdür, belə bir general ləkələmək şərəfsizlikdir. Qubadlı TV, bir baxın dostlar, adam Qubadlı olduğuna görə müdafiə edir Mayıs Bərxudarovu. Adam insan kişi olduğuna görə yox, sadəcə Qubadlı olduğuna görə, heyvan kimi fikirləşir. Bax, bu Qubadlı TV var, ha. Bu adam hələ mağaradan çıxmayıb. Bu mağara əhlidir. Qubadlı olduğuna görə, Qubadlı olan cinayətkərə də müdafiə eləməyə çalışır. Mənim əlimdə təksib edilməz faktlar var ki, Mayıs Bərxudarov cinayətkardır, o həbs olunmalıdır. Hətta dünən sən doğrudan da qəhrəmanlıq eləyibsənsə də çox sağ ol. Amma bugünkü cinayətə görə cavab verməlisən. Amma Mayıs Bərxudarovun heç bir qəhrəmanlığı olmayıb. Dostlar, bir şey saxlayın. Vətənpərvər adam.
milləti sevən, dövlətin sevən qəhrəman adam heç bir vaxt Tərtərdəki vəhşəti törətməzdi, heç bir vaxt. Ona kim əmri verir, versin? Başına güllə vurub, ona əmri verən gülləliyərdi, amma bunu eləməzdi. O cinayəti törədənlərin hamısı vətən xainidir. Mənim üçün o adamlara bəraət yoxdur. Kimsə heyvan kimi yerlibazlıq eləyib, yerlibazlıq niyyəti ilə, tayfabazlıqla, qohumbazlıqla kimsə müdafiə edə bilər. Təbii şeydir bu. O da bir heyvan var ki, Azərbaycanda. Mənim əlimdə sizin gözlərinizin qabağında aparılan, ortalığa qoyulan subutlar var. Mahid Bərxudarov göstəriş verir, siyahı verir, siyahı. Birbaşa siyahı təqdim edir, əkşilər. Ki, mənim korpusumda bu qədər vətən xaini var. Nəzmədin Sadıqova. Nəzmədində əmir verir ki, başlayın bunları da əl iləyin. Alo. Axtarın xeyir, Qurban bəy. Axtarın xeyir, buyurun, nefidəsiniz. Tamaşaçılara da salam deyirəm. Qurban bəy, rəhmətli Rasim Məmmədovun şəhid olmasının, o bu Məhz Bərxadarovun korpusunda qulluq edib, eləmə? Bəli, bəli. Onun rəhmətli. Onun, rəhmətli, Allahına qəni-qəni rəhmət eləsin şəhidimizə. Rəhmətli Rasim Məmmədovun əlində təksib olunmaz faklar olub. Onun rəhbərliyinin düşmənlə əlaqədə olması barəsində, satqınlığı barəsində. O çoxlu faklar yığıb, amma rəhmətliyin səhvi orada olub ki, kimdən, özündən özünə şikayət eləyəsən. Yəni, bizə dedi, biz ona kömək elə bilməliyik. Vaxtında biz bilmədik ki, birdən-birə müharibə başladı. Ona, Qurban bəy, ona kömək eləmək olmaz. Çünki kimə şikayət eləyəsidir? Hara verəsidir məlumatı? Başüstüsünmə, bu Məhz Bərxudarov deyilən bu şəxs bu xırda bir balıqdır. Əsas böyük balıqlar dövlətimizi zəhb ediblər, o dövlətimizi işğal ediblər. Çox təəssüf olsun. Təbii, bu da bir peşqadır. Təşəkkürlər. Sağ olun, sağ olun. Qulaqsın, sonrası görün bu Aynur nələr danışır. 2023-cü ilin 19-20 sentyabrında keçirilən antiterror tədbirlərində Mayıs Bərxudarovun rəhbərlik etdiyi heyət Qırmızı Bazar istiqaməti, Xocavəndin ən yüksək mövqələri, Üçtəpə postu, Xocalının üzbəyüz mövqələri, Xankəndinin hakim yüksəkliklərinin azad olunmasına rəhbərlik edib. Bütün bunlarla... Baxın dostlar, deməli, görün, informasiya necə təqdim olunur. Əvvəla, orduya rəhbərliyi Ali Baş Komandan var, İləm Əliyev. İndi biz İləm Əliyevin səhvlərini, nə bilim, cinayətlərini tənqid eləsək də, bəzən təhqir eləsək də belə, Qarabağ orduda döyüşlərdə İləm Əliyevin orduya rəhbərliyində çox yaxşı adımlar atıb, işlər görüb, nəticəl deyibdir. Bunu danmaq mümkün deyil. Kim deyil olsan, onu nə niyyətindən eləyib. Sonra nə oyun çıxadı, bu başqa bir şeydir. Amma istər 44-cü müharibədə, istər ondan sonraki əməliyyatlarda, dostlar, Mayıs Bərxudarov adlı birinci adam olmayıb. Ki, planlara cızsın, nə bilim, əmirlər versin, icra eləsin, belə şey olmayıb. Kiminsə göstərsiniz, eləyib. Amma informasiyanı elə verirlər ki, güya bu şeylərin hamısını azadlıq, azad edilən budur. Qalana deməzək, boş-boş şeymiş elə. Hamısı maas edir. Yanaşı Mayıs Bərxudarovun adı zaman-zaman tərtər işində hallanır. Onun bu məsələdə hansısa formada iştirakı isə istintak prosesində təsdiqlənməyib. Xocalının üzbə... Diqqətən qulağası, dostlar, bu Aynur Camalqızı deyilən erməni dölünü, bilməyəm nə dölüdür, Ən axırda dediyi, dostlar, siz sözə fikir verin, deməli, informasiyanın təqdimatına baxın. Mayıs Bərxudarovun qəhrəmanlıq ki, obraz yaradırır, ictimai rəydə onu tanımayan adam ilk dəfə qulaq asır, ya da bu alıb buranı, alıb buranı, alıb buranı, bu nə qeyb, bu general Simovdur ki, bu Suvorovdur bu. Bu nadir şahdır. Gəlir, axırda lazım olan bir informasiyanı bu qaydada şuraxdan yeridirlər, baxın. Öz mövqələri, Xankəndinin hakim yüksəkliklərinin azad olunmasına rəhbərlik edib. Bütün bunlar... Stop, buradan o tərəfə diqqətlə baxın. Bunlarla yanaşı Mayıs Bərxudarovun adı zaman-zaman tərtər işində hallanır. Onun bu məsələdə hansısa formada iştirakı isə istintak prosesində təsdiqlənməyib. İşdiniz? Ba, budur. Bütün bu 12-13 dəqiqəli material, neçə dəqiqə gediriz? 12 dəqiqə, 4 dəqiqə 17 saniyə. Hadəsə 5 dəqiqə qədər bir materialdır bu. 4 dəqiqə deməli gedir onun qəhrəmanlığı,
Növbəti 17 saniyədə deyir ki, onun adı tərzərişində də hallanıb, amma istintaqla iştirakçı sübut olunmuyor. İndi mən dostla sizdən soruşuram, istəyirəm Azərbaycan xalqı, 147.799 kişi var bizim bu ailənin tərkibində. Siz də bu xalqın tərkibi səsisiniz, deyəsiniz. Aparılan bu 2021-ci ildən bugünə qədər araşdırmalar nəticəsində siz nə qərar gəlmişsiniz? Mayıs Bərxadarovun əli var yoxsa yox o cinayətlərdə? Yəni 2017-ci ildə, 2016-cı ilin sentyabrdan başlayaraq 2017-ci ildə 1-ci korpusda davam edən Azərbaycan ordusunun əskir və zabitlərinə qarşı kütləvi işgəncə və ölüm faktlarında, hadisə cinayətində Mayıs Bərxadarovun iştirakı var yoxsa yox? Hamı xahiş edirəm, kim necə başa düşüb bu araşdırmalardan özünüz yazın. Var ya, ya yox, var ya yox. Hamı yazır var. Çünki yox yazmaq mümkün deyil ki. Qüvvədə olan hökm var ay adamla, hökm. Hökmdə yazılıbdı ki, mənə göstərişi verdi Mayıs Bərxadarov. Adil Sabirin ölümündə. Əgər Tehran ki, mənə eşitirsə, qoşulub sözünü deyə bilər. Dəqiqə link atacağım söhbət məndərəsində. Kim istəyir qoşulsun? Mayıs Bərxadarov müdafiə eləmək istəyənlər də əksinlə, fərq eləməz. Qoşulsun sözünü desinlər. Mayıs'ı müdafiə eləyənlər çıxın, sübut eləyən ki, Mayıs cinayətkar deyil. Mən sübut eləmişəm ki, Mayıs cinayətkardır. Xannavel cinayətkardır. Bu adamlar mənim ordumu işgəncəni öldürüblər. Zorluyublar, tok veriblər, işgəncə veriblər, sonsuzlaşdırıblar. Bunlar düşməndirlər. Siz buyurun, qoşulun, sübut eləyən ki, yalan deyirsən qurban. Buyurun. Bak, linki atıram efirə. Dostlar, xahiş edirəm mən bizim rejissordan onu tez-tez kopyalayın atın. Görməni görsünlər. Bak, mən özüm atıram söhbət pəncərəsində. Buyurun, qoşulun, müdafiə eləyin. Mayıs Bərxadarovun o hadisələrin təşkilatçısı olması həm də bu son 2021-ci ilin 16 martından başlayan Qasım Məmmədovun rəhbərliyi altında aparılan istintaq işi var, dostlar. O işdə də sübut olunub. Onların həbs olunmaması hələ o anlama gəlmir ki, o cinayətkar deyil. İnşallah həbs olunacaqlar, darıxmayın. Ya onlar həbs olunacaqlar, ya da İlham Əliyev də bunlarla bir yerdə həbs olunacaq. Onun geri tezi var. Amma biz bu məsələni daim gündəmdə saxlayacaq ki, mənim xalqım bilsin, anlasın ki, nə baş verir onun ətrafında, baş üzərində. Deməli, Qasım Məmmədovun apardığı cinayət işi materiallarında məhkəmədə səsləndirilən sübut növü. Mayıs Bərxadarov siyahını Nəcməddin Məmmədova şəxsən təqdim eləyib. Deməli, General Bəşli Uruzova başqalarının cinayət işində orada bir Məmmədov var, Müşfiq adına da onu, Varız Məmmədov kimdir? Hüquşunas. İfadəsi var. Ki, siyahı ilə ilk dəfə, ki, mənim korpusumda bu qədər vətən xaini var, siyahını verən Mayıs Bərxadarovdur. Əslən vətənlər, dünya praktikasında siyahı ilə vətən xaininin müəyyən olma faktı yoxdur. Belə bir hadisə, belə bir fakt yoxdur ki, bir ölkədə siyahı ilə vətən xaini tapsınlar. Hətta 1937-ci ildə Stalin kimi bir cəlladın vaxtında belə siyahı ilə bu şeylər olmuyor. Vətən xaini ki, bu hamısı vətən xainidir. Stalin vaxtında yuxarıdan Moskvadan əmir gəlibdi ki, plan qoyulmuşlar. Sən indi o dövründə maxmaqla buymuşlar dostlar. Məsələn, Azərbaycana plan qoymuşlar ki, siz 1000 dənə vətən xaini verəsiniz, 1000 dənə nə bilim, katırqa verəcəksiniz, 1000 dənə sabataşlı verəcəksiniz, belə. Burada Azərbaycanda da başlayırmışlar tapbağa, 1000 nəfər adam. Amma heç vaxt Stalin göndərməyibdir ki, Əli Vəli Pirvəli, Hüseyin Qulu, Məngsun Qulu, bunlar vətən xaini güllərin bir eşi olmayıbdır. Mayıs Bərxadarov siyahı verib Nəcməddinə. İndi özünüzü qoyun Nəcməddinin yerinə, dostlar. Mən gətirirəm, sənə siyahı verirəm ki, Nəcməddin, mənim korpusumda bu qədər vətən xaini var. Nəcməddin neyini məlidir? Hə? Sən Nəcməddinsən, mən də Mayıs.
Gətirim sənə bir siyah verirəm ki, mənim korpusum da bu qədər vətən xaini var. Sən qərarın olmalıdır. Dostlar, Nəzmədirin başqa ölü yoxdur. Nəzmədirin demək ki, tədbir gör. Biz belə danışanda işin mahiyyətindən xəbər olmayan adam dərhal düşünməlidir ki, bula Nəzmədiri müdafiə edilir, düzdür mü? Məsələn, PKK dölü İqbal Nökərzadə var, o gədə. O müddət deyəcək, ayaq, qurban neçədən Nəzmədirin qoruyu müdafiə edir. Amma dostlar, bu gədiyə, bu Maiz Bərxudarova o siyahını tərtib elə gətdi deyən əmrin kim verib? Araşdırsaq, görəcəksiniz ki, ona Nəzmədin verib. Başa düşürsünüz? Anlayışı nə deyirəm? İşi düz qoşublar, deyək ki, siyahı gətir. Və məsələnin bir tərəfini görür. O qoşunaz, məhkəmədə ifadə verən. Nədir, Müşhub Məhməd odur, kimdə oğlan? Ki, deyir, siyahını şey verib. Təhqiqatçı olub axı orada. O təhqiqatçı olub, o işləri araşdıran olubdur. Deyir ki, siyahı vermişdir nə şey, Maiz Bərxudarı. Amma o, Maiz Bərxudarı o tərəfi bilmir axı ki, Maizə kim demişdi siyahı gətir? Maiz dəlil olmamışdı axı ki, dursun, otluğu yedə aparsın, siyahı versin ora. Buna kimsə deyibdir, onu Nəzmədin deyib. Yəni, Rusun tapşırıqıdır, Siyonistin tapşırıqı veriblər ora ki, bunu eləməniz, ordunu sındırmalısınız. İləməliyib ki, başı sarıbdır ki, belə dişbaş kişilərlə sən stədio elə bilməzsən sabah bizlə. Belə kişilər mi? Bunlar vurum deyilir, müharibəç deyirlər. Bunun gözünü sındırmaq lazım, bu ordunu qorxmaq lazımdır. Dostlar, bu bir sosioloji kəşf, bunu anlayın siz. Bu bir metoddur bu, bu elmidir, bu elə-belə deyil bu. Ordunun gözünü sındırmaq lazımdır. Çünki bu tip ordu ki var, hallərə təpədə vurum deyirlər, ha ki, ay, bir Qarabağ almalı, niyə biz saxladınız? Dostlar, 4 gündən sonra ki, Putinin göstərici ilə müharibəni saxlamışdı şey, İləməliyev. Ordumuzda təbii ki, narazılıq var idi. Mən də narazı idim, sən də narazı idim. Həm narazı idi, niyə saxladınız? 500-dən çox şəhid verəsən, bir dənə lərə təpiyə görə və durasan, niyə? Niyə durdun? Hamı müharibə tələb edirdi. Bunu da gördü. Və məhz bundan sonra İləməliyevə məruz edirlər ki, biz almışıq Selsuanı, amma Selsuan xəyanət nəticəsində geri verilibdir ermənilərə. Və ordunun içərisində bəzi adamlar var ki, əmrə tabi olmur. Ola deyirlər ki, bu köpəy oğudur, vəzifədə olduqsa İləməliyev göd deyiblər. Biz Qarabağ azalara bilməyəcəyik. Öncə bunu həll edəyək, sonra Qarabağ eləyəcəyik. Bunu belə məruz ediblər İləməliyevə. Belə çatdırıblar. İndi İləməliyev yerim mənəm. Mənə deyirlər ki, orduda baş qaldırıblar. Deyirlər ki, sən manur olsan, şu müharibəni səhv dayandırmışsan. Burada da xain var və Selsuanı da erməni qatardılar. Sən azıq o. Mən İləməliyevəm. Dostlar, mən İləməliyevəm. Mənim qərarım, sənin qərarın necə olacaq? Mən şəxsən, Qurban Məmmədov, əgər olsam İləməliyevini, deyəcəm, gedin olan hamısını cəzalandırın alçaqları. O gibi ulan soğacaq, tok verəcək, o artıq başqa məsələdir. Məsələ budur. Bu qədər bəsit. Bir ordunun gözünü sındırmaq üçün, o əl qulusu eləmək üçün adam göstəriş verib ki, gedin qırın öldürün cəmatı. Bütün bunlar elə belə baş verməyib. Bunu düzüb qoşan bir zeyniyyət və bir mərkəz və bir baş var, bir niyyət var. Biz o niyyətin sahibi lazımdır ki, bunu kim eləyib? Maiz Bərxudarova göstərişi kim demişdi ki, sən siyahı gətir? Maiz Bərxudarova kim istifadə eləyirdi orduda? Dostlar, bizim efirdə dəfələrlə müzakirə zamanı siz eşitmişsiniz. Zabit deyir ki, mənə çağırdı, dedilər ki, ya bizim komandamızda olmalısan, ya da özüm bil. Yazı gəlir. Neçə zabit bizim efirdə deyibdir ki, Vaqif Abdullayev eşitməlindir. Neçə zabit bizim efirdə ifadə veriblər ki, mənə çağırdılar, deyirlər, ya bizimlə nə ol? Bizim komanda, sən demə Azərbaycan ordusunda komanda var. Qardaş, biz görmüşük ki, ordunun bir alıbəş komandan olar prezident, bir dənə nazir olar, yuxarıdan aşağı əmrindən hamı, o əmrə tabi olar, nizamına var, qayda qanun var. Amma bu ölkə qanunlarla idarə olunmur. Bu ölkə yazılı qanunlarla idarə olunmur, ona görə biz bugündəyik. Nə mülkə həyatımız, nə hərbimiz, nə polisimiz. Ona görə biz bugündəyik.
Millət, ayılmaq lazımdır. Ayılmaq çox gedişirik. Bugün Azərbaycan ordusunda gədə-güdə, səviyyəsiz adamlar, cinayətkarlar söz sahibidirlər. Zakir Həsən o ki, başına xına qoyan gədənin biri, o boyda ay kişilər, tər-tər boyda hadisə baş verib. Minlərlə əsgər və zabit işgəncə məhz qorub öldürülüb. Bu adamlar istifa verməyirlər ki, bu gün oturma yerlərində ki, bağışlayıb qanmamışlar, qoruya bilməmişdir. Vicdanə dedi, elə bir ki, heyvanıq biz, bizim baram it balasıdır, bunları öldürmək lazım idi elə. Öz istəmamınızdan. Bu deməyə məcburam mən. Bəlkə sən ailəsən millət olaraq. Bizim balalarımız inək balası, donuz balası, it balasıdır. Bunları öldürmək olar, bunların dərisini soymaq olar. Bunların nə bilim, ayaqqabı tikmək olar bu dərisindən. Bunu daxil olur, onları satmaq olar siyonistlərə. Gedin, kim çəkin? Xam maldır, Azərbaycan əsgəri xam maldır. Tədarüş mənbədir bura. Kimlərəsə böyrək oradan qaraciyər getməlidir, ürək getməlidir. Azərbaycan kişisinin, dostlar, geninin nə qədər möhkəm olduğunu bütün dünya bilir, öyrəniblər. Onlara Azərbaycan kişisi lazımdır. Azərbaycan kişisi orqanları lazımdır, daşıb aparıblar. Bu Mayıs Parxudarov da baş cinayətkarlardan biridir. Adam bir böyük təşkilatın üzvüdür. Adamı həbs eləmək əvəzinə. İləm elə buna ordin verir, general leytinant verir, buna vəzifə verirlər. Teymur Məmməd o dostlar, güllələmək əvəzinə, ömrü həbs eləmək əvəzinə, İləm elə ona medal verir, ordin verir, elə korps komandırı. Nə vaxta qədər sən bu alçalığa dözəcəksən? Millət olaraq nə fikirləşirsən sən? Hal-hazırda bizə 3580 nəfər baxır. Hamızdan soruşuram. Bu nə vaxta qədər bu davam edə bilər? Bir adamın cinayətkar olduğu, bir adamın cinayətkar metodlarla, qanun metodlarla istintaq apardığı, məhkəmə hökmləri sübut edilibsə, sizdən soruşuram. Bundan sonra, bu sübut olmadan sonra, məhkəmə hökmü var ya ortaqda artıq. Bu adamları o vəzifə saxlamaq olarmı? Ki, o yenə əvvəlki istintaqın davam edəsin, rüşvətini alsın, Xanlar Vəliyevə. O Şəfad İmranov, onun müstəntikləri, onun prokurorları və Hikmət Həsənov, Mayıs Bərxudarov, Zakir Həsənov, Nəzmədin Sadıqov gəsdə azadlıqda yedirli öz vəzifələrini davam eləsinlər. Bunları qoymaq olarmı qasın o vəzifədə? Kişilər dövlətçilik tələb edir ki, yox, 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 olmaz. Dövlətçilik bunu tələb edir, bu mənim arzu xəyalım deyil. Kişilər bacarmısınız dövlət idarə eləməyi? Rədd durun, çəkin kənara, görün dövləti idarə eləyirlər. Biz gələk, görək, görün necə idarə edirlər dövləti. Amma İləm Əliyev yox, dostlar. İləm Əliyev qərarlıdır. Mənə dairə dedi ki, dincə. Bir saat dincə. Sənə başın çaydan gedir. Baxın, dostlar. İləm Əliyev birilərinizə əxlaqsız qadınların vasitəsi ilə. Bir baxın. Siz baxın, görün, bu adam insana oxşuyur, oxşamır bu. Bunun nəslində bir kişi varmı? Bunun əri, oğlu, dədəsi varmı? Belə əxlaqız qadınların hesabına İləm Əliyev hakimədə zəbd edibdir. Əlinə keçirib. Bugün də Mayıs Bərxudarov kimi cinayətkarların vasitəsini özünü qorumağa çalışır. Burada mən, dünən Hörmətli Rəsul bəy dedi, mən istəyirəm İləm Əliyevə bir şey xatırladam. İləm Əliyev, bir şey bil. Bu xalq qalxanda səni heç bir qüvvə xilas elə bilməz. Özündən əvvəki diktatorların taliyini oxu, öyrən, bil. Çağır bir mütəxəssisi, bir tarix alimini, bir politoloqu, bir siyasətçini soruş, öyrən. Ki, məndən qabaq, məndən də min dəfə güclü olanlar, pul olanların taliyi necə oldu? Onları xalqın qəzəbindən qoruyan oldu mu? Ya, heç kəs qoruya bilməyəcək sənə. Xalq qalxanda İləm Əliyev, sən nə Maistər, nə Hikmətlər, nə Zakirlər, nə Vilayət Eyvaz olsun küso şaxları, nə Əli Nağıyev kimi rüşvətxor korrupsiyoner, 200 min dollar rüşvət alan adam, nə Kamran Əliyev kimi danabaş qoruya bilməyəcək. Amma sən Azərbaycan xalqın dediyin desən, xalqın səni qorumaq imkanı var. Xalq səni Maistən də qoruyar,
Xalqistanı Xanlar Vəliyevdən də qoruyar, Nəzimətdən də qoruyar, hətta Rusiyadan da qoruyar, İrandan da qoruyar, İsraildən də qoruyar, Amerikadan da qoruyar. Əgər sən bu xalqın maraqlarına qulluq edəcəksənsə, yox əgər belə davam edəcəksənsə və belə gədə-güdələr arxa atırsan, bu qədələrini. 3000-4000 alıb, həmən qalıcı 5000. Ceyhun işverənski kimi və onun yanındakı kimi gədələrə arxayın olacaqsansa, sənin axırın olmayacaq. Buna tam əmin ola bilərsən. Və bunu mən burada 3562 kişinin iştirakı ilə dedim. Yazın dəftərinizin qırağına. Bu xalq axında İlham Əliyev ailəsini xilas edəcək güc və qüvvət olmayacaq. Onların taliyi Səddam Hüseynin, Qəddafinin və onların ailələrinin taliyi kimi olacaq. Mən isə bunu istəmirəm. Mən istəmirəm ki, mənim dövlətim belə kataklizmalardan keçsin, belə növbəti dəfə milli düşmənçiliyin dərinləşməsinə müşahidə olan hadisələr olsun ölkəmdə. Mən bunu istəmirəm. Amma İlham Əliyev, sən ya bunu istəyirsən, sən bunu alacaqsan. Çox adam mənə, dünən bir yoldaş mənə yazdı ki, Rusların bir məşhur bir sözü var, nə bilim, kaneyni minyayətuna, periprava deyir, nə deyir? Keçiddə deyir, atları dəyişməzlər. Məşhur belə bir söz var da. Mən ona belə bir cavab verdim, istəyirəm, İstanbul eşitəsiz. Keçiddə atları dəyişməzlər, mən də qəbul edirəm, amma keçiddə mən görəndə ki, bu atın sahibi atı düşürmür, ordunu məğlubiyyətə aparır. Millətə zülüm verir, onsuz da dövləti uçurma aparır. Atı orada mütləq o çaparı dəyişməkdə bir xilas ümidi var. Bir xilas ümidi var. Mən o ümiddən yapışacağım. Azərbaycan xalqı da mütləq bu adım atmalıdır. Digər tərəfdən də burada İbrahim qardaşımızın yazdığı kimi heç bir keçiddən söhbət getmir. Müharibə bitib. Ermənilər bizlə sülh müqaviləsi bağlamaq üçün yalvarırlar. Biz onların müəyyən şərtlərini qəbulləmirik və haqlı olaraq qəbulləmirik. Çünki ermənilər Azərbaycan dövlətinə vurduqları o 100 milyard dollardan artıq ziyanı ödəməlidirlər. Ödəmək imkanı yoxsa torpaqla əvəzdən verməlidirlər. Zəngəzur verməlidirlər. Bizə bundan da bitib getməlidir bu şeylər. Başdan sağa başaqı insan kimi yaşamalıdırlar burada. Bizim təmiratımız altında. Onu təhlükəsizlik təmiratı Ermənistana biz verə bilərik. Fransa, Amerika yox. Amma İlham Əliyev əgər özünü küsə uşağı kimi aparacaqsa, Mayıs Bərxudarov kimi, Teymur Məmmədov kimi qatilləri yenə də arxasına alıb bu xalqa meydana oxuyacaqsa, xalq onun cavabını verəcək. Mən şübhəniz olmasın. Dostlar, bu mövzuda bugünlük hələlik bu qədər. Haqqınızı hələl edin, bəlkə də qanınıza qaratdım, bəlkə də başınıza ağrıtdım. Bunları deməyə mən məcburum, dostlar.